Salam, hər vaxtınız xeyir Kanal 13 izləyiciləri. Bugün sizi müzakirə saatında mən Vəfə Fərəcova salamlayıram. Bugünkü qonağımız tanımış hüquqşünas Əsgər Məmmədlidir. Mövzumuz isə ötən həftə tətbiq olunan qadağa ilə bağlıdır. Karantin rejiminin daha da sərtləşdirilməsi və əhalinin evdən çıxmama qadağasına məruz qalmasıdır. Əsgər müəllimlə bizim müzakirəmizə ilk olaraq operativ qərargahın, daha doğrusu elan elədiyi Nazirlər Kabinetinin qərarı ilə bağlı ki, həftə sonu qətdi olaraq heç bir halda bütün marketlər, əczanalar hamısı, yəni apteklər hamısı bağlı olacaq, qətdi sürətdə əhalinin çölə çıxmasına qadağan idi və bunun fövqündə də bəzi digər qadağalarda göstərilmişdi. Hansı ki, kimlərin ki, yəni icazə fəaliyyət göstərməsi ilə bağlı və fəaliyyət göstərənlər arasında da media arasında bir növ ayrı seçkilik var idi ki, TV kanallar, orada çalışan yəni jurnalistlər və digər yaradıcı kollektiv işə çıxa bilərdi. Amma ondan başqa onlayn mediada çalışan, freelancer, müstəqil olaraq çalışan jurnalistlər, deyək ki, çap kivində çalışan jurnalistlərin fəaliyyət göstərməsinə qadağan qoyulmuşdu. İlk olaraq söhbətimizə bundan başlamaq istərdim ki, bu nə dərəcədə doğru verilmiş qərar idi? Vəfa xanım, ümumiyyətlə, məncə biz prosesin tam belə izləyicilərimiz üçün aydın olması üçün həm də o rejimin, tətbiq olan rejimin hüquqda yeri məsələsini də müzakirə etməliyik. Çox gözəl. Mən təəssüf edirəm ki, son vaxtlar, bilirsiniz, xəstəlik təbii ki, hər kəsi narahat edir və buna görə hər kəs müəyyən mənada susur və geri çəkilir. Amma yenə də istənilən halda tətbiq olunan hüquqi rejimlər qanunvericiliyə uyğun olmalıdır. Və Nazirlər Kabinetinin, eyni zamanda operativ qərargahın qəbul etdiyi qərarlar, bunlar icraya xarakterli qərarlardır. Bunlar bütün ölkə əhalisinin hüquqlarını məhdudlaşdıracaq və ya onu yox sayacaq səviyyədə ola bilməz. Çünki Nazirlər Kabinetinə 95-ci il konstitusiyası bu səlahiyyət verməyir. Mən biraz daha prosesin əsasını da müzakirə eləmək istəyirəm. Əvvəl onu qeyd edirəm ki, bugün tətbiq olan rejimin isnad yeri hökumətin 1992-ci ildə qəbul olunan sanitariya və epidemiologiya eyni zamanda salamatlıq haqqında qanunun 25-ci maddəsinə isnad olunur və yaxud 12-ci maddəsinə fərq yoxdur. Həmin qanun Azərbaycan Konstitusiyasından öncə qəbul olunur. O zamanki Azərbaycanda idarə etmə sistemi fərqli idi. O zaman hüququn kolliziyası və ya hüququn hierarxiyası fərqli istifadə olunurdu. O zaman rayon icra hakimiyyətlərində, məsələn, o qanunda hansısa belə deyim, qərar vermə və tətbiq eləmə səlahiyyəti nəzərdə tutulurdu ki, bunun konstitusiyaya ziddi, tamamən ziddi. Konstitusiyanın 71-ci maddəsi çox açıq şəkildə qeyd edib ki, qanunverici icra və məhkəmə hakimiyyətləri bu konstitusiyada müəyyən olunandan artıq məhdudlaşdırma apara bilməz. Bu nə deməkdir? Bu konkret olaraq deməkdir ki, sən ancaq qanunların yol verdiyi çərçivədə qanunların sənə tapşırdığı icra etməlisən. Gələk qanunlara, medianın fəaliyyətini nə tənzimləyir? KİV haqqında qanun. Medianın fəaliyyətini tənzimləyir, terror yayım haqqında qanun. Təbii ki, bu konstitusiyadan sonra konstitusiyanın 47 və 50-ci maddəsi ifadə azadlığı və məlumat azadlığını tənzimləyir. Və konstitusiyanın 71-ci maddəsi də göstərir ki, hansı halda hüquqlar məhdudlaşdırıla bilər. Əslində, konstitusiyanın özündə ümumiyyətlə medianın hansı halda məhdudlaşdırılmasının tək şərti 47-ci maddədə milli irqi, dirqi, din, ayrı seçkiliklə bağlı məhdudlaşdırma nəzərdə tutulub. Yəni, bundan başqa heç bir məhdudlaşdırma yoxdur. Eyni zamanda 50-ci maddənin 3-cü hissəsində deyir ki, kütləvi informasiya fəaliyyəti, dövlət senzurası qadağandır, kütləvi informasiya fəaliyyəti azad fəaliyyət göstərir. Daha biz 2002-ci ildə Avropa Şurasına girərkən, 2001-də girərkən, 2002-ci ildə bir qanun qəbul olundu, konstitusiya qanunu, insan hüquq azadlıqlarının tənzimlənməsinə dair. Həmin konstitusiya qanununda da kütləvi informasiya azadlığının hansı halda məhdudlaşdırılacağı göstərildi. Bunlar əlbəttə sağlıq səbəbi, məhdudlaşdırma səbəbi ola bilər. Amma bu hökmən qanunda nəzərdə tutulmalıdır. İndiki qanunların heç birində, o cümlədən bizim istinad etdiyimiz o epidemiologiya və sanitariya... Yəni adını çəkdiyiniz bəli qanunlarda? 92-ci tarixli qanunda konkret olaraq tam tərsi medianın fəaliyyətinə şərait yaratma nəzərdə tutulmalıdır. Yazılıbdır ki, hökmən cəmiyyəti məlumatlandırmaq lazımdır və mediaya bütün informasiya verilməlidir. Yəni, o qanunda məhdudiyyət nəzərdə tutulmuyor. Nazirlər Kabinetinin gələk qərarına, son qərarına ki, Şənbə-Bazar günləri keçən həftə və bu həftə 3 gün 78 saat komendant saati deyək ki, mən ona rejim olaraq komendant saatidir.
komendant saati tətbiq edə bilərmi Nazirlər Kabineti? Nazirlər Kabineti ayrı-ayrı alanlarda səhiyyənin sağlamlığın qorunması üçün xəstəliyin geniş yayıldığı yerdə karantin tədbiri görər. Amma bu karantin tədbiri bütün hüquqlara asqıya almaz. Bütün hüquqları askıya almaq yalnız fövqəladə vəziyyət rejimində mümkündür. Halbuki fövqəladə hallar yəni tətbiq olunmuyor. İki vaxtında qanuna da son əlavə olundu fövqəladə vəziyyət rejimi. Fövqəladə vəziyyət haqqında qanun qəbul olunandan sonra kif haqqında qanuna göstərildi ki, yalnız kif fəaliyyəti fövqəladə vəziyyət elan olunduğu zaman fövqəladə vəziyyət edən qərargahın tənzimlənməsi ilə hərəkət edir. Hə, bu, indi... Bunun özü Avropa Konvensiyası nə qədər uyğunduğunu dövlə qoyuram bir tərəfə, amma... Yəni, hazırki vəziyyətdə nə dərəcədə? Yalnız fövqəladə vəziyyətdə kimin fəaliyyətin Nazirlər Kabineti və ya qərargahdır, arası indi o hansı formada qərargahdır, o tənzimləyə bilərdi. İndi, amma Nazirlər Kabinetinin qərarının bir digər problemi var. Bu da Konstitusiyanın 25-ci maddəsi. Bərabərlik hüququnu tənzim edir. Hər kəs qanun qarşısında bərabərdir. Əgər siz medianın fəaliyyətinə ya da jurnalistinin fəaliyyətinə bütünlüklə qadağa qoyursunuzsa ki, bu hüququnuz yoxdur, amma nəysə də qanunsuz qoydunuz. O zaman bunu bərabər tətbiq etməz. Bunun birinə tətbiq edib, birinə etməmək bu özü də diskriminasiyadır və bərabərlik hüququ qanun qarşısında bərabərliyin pozulmasıdır. Ona görə mən hətta 2 gün öncə bir status yazdım və Nazirlər Kabinetinin bu tip tənzimləmələrdə daha doğrusu məhdudlaşdırmalarda məhdudlaşdırmaya yox, tənzimləməyə getməsi zəruriyyəni nəzərə qeyd elədim. Nədən? Çünki əlbəttə medianın ən önəmli funksiyası nədir? İctimai nəzarətdir. Kimə nəzarət? Hökumətə ilk növbədə nəzarət. Hökumət kimdir? Bugün bu karantini tətbiq edən. Tətbiq edən, bəli. Və bu tətbiq edən tərəfə, sən evdə otur, mənə baxma, mənim və nəyə doğru, nə dərəcədə nəzarət o zaman həyata keçirilir? Bu avtomatik olaraq ölkədə ümumiyyətlə hüququn işləmədiyi və demokratiyanın tamamən yox olduğu anlamına gəlir. Ona görə diqqət eləsəniz, dünyanın hər yerində, qonşu Türkiyədə karantin rejimi edir, mediada gedir, küçənin ortasında durur, hə, küçələr bomboşdur, amma əməl edir, ya da burada əməl olunmadı və s. Yəni, ictimai nəzarət həm də hökumət üçün lazımdır. Təbii ki. Və sonda bu məsələ ilə bağlı bir məqamı da deyim. Bu da çox önəmlidir. Ümumiyyətlə, jurnalistlərin fəaliyyətini biz, hüququmuz yoxdur ki, bölək, bu televiziya jurnalistidir, bu çap mediasıdır, bu internetdir, nədən? Hələ bu hökumətin özünlə fəxr elədiyi bir sistem, asan sistemdir, asan xidmət sistemi. Asan radionun keçən, deməli, bir neçə ay öncə apardığı bir sorğu vardı. Və bu sorğunu rəsmi yaydılar. Mən də bu rəsmi yayı oradan götürdüm. Nəyə görə bunu deyirəm? Onlar vətəndaşlar informasiyanı hardan alır? 85% internet informasiya resurslarından alır, 15% televiziyadan alır. Yəni, hökumət hətta burada bir daha çox əhalini bilgiləndirim və informativ saxlayım desə, gəlir onda internet media üstünlüyü verəkdir, nəinki televiziyalara. Yəni, burada da bir argumentasiya, praktik argumentasiya yoxdur. Yox, yəni, statistik məlumat var. Hüququn tətbiq olunmasında birinci bərabərlik prinsipi keçərlidir. Zatən bunun istisnası yoxdur. Amma tutalım ki, siz daha çox kütlənin informasiya almasını qayrı kimi düşünsəniz ki, bunu o zaman da televiziya yox, o zaman da internet mediaya önəm vermək lazım idi. Çünki sizin statistika və ümumiyyətlə son statistikalar göstərir ki, insanlar informasiya yəni, daha çox hələ, 85%-ini sosial şəbəkə və internetdən alıraq. Amma yenə deyirəm, hökumətin elə bir lüksü yoxdur. Yəni, birinə sən ala bilərsən, sən çıxa bilməzsən şey deməsi. Əvvəl ona görə ki, hökumət ümumiyyətlə bu məsələyə qarışa bilməz. İkincisi də bu tip diskriminativ qarışa bilməz. Yəni, hər iki halda pozuntu, ya pozuntu baş veribdir və bu media azadlığına ölçüsüz müdaxilədir. Yəni, belə çıxır ki, qərar qəbul edən şəxslər istər-istəməz Azərbaycanı səhəri birisi gün deyək ki, hansısa beynəlxalq təşkilatda hesabat hazırlayarkən Azərbaycanda... Tək hesabat deyil, hətta məsələn siz həmin gün çıxmamışsınız və informasiya toplamanız məhdudlaşdırılıb, siz bunu hüquq çərçivəsində mübahisələndirə bilərsiniz və daha sonra bunu ta Avropa Məhkəməsinə çıxara bilərsiniz. Bəli. Avropa Məhkəməsi sizin 10-cu maddədən pozulsa bir mənalı qərar verəcək, çünki orada qanunla nəzərdə tutulan O üçün bir neçə kriteriya var da, qanunla nəzərdə tutulmalıdırmı, bu ondan sonra doğru balanslı buna yanaşılıbmı, doğru tətbiq olunubmı, bu sosial zərurətdən gəlibmi və s. Qanunla nəzərdə tutulmuyub, yəni birinci aspektdə artıq bitdi iş. Ona görə qanunla nəzərdə tutulan hal sadəcə fövqəladə vəziyyət rejimində medianın fəaliyyətinə tənzimləmək və ya məhdudlaşdırmaq mümkündür. Bunu qanunvericiliyə yeni salındı, 2017-ci ildə 3 il öncə salındı. Amma dediyim kimi, kütləvi informasiya vasitələri haqqında qanunda bundan başqa karantin rejimində xüsusi media fəaliyyəti tənzimlənir deyə bir müddəa yoxdur. Bu demək deyilmi ki, Ərskər müəllim, yəni bu qərar qəbul edən insanların ümumiyyətlə Azərbaycanda
bir növü özləri də anlaşılmaz bir vəziyyətin yaradılmasına səbəbkar olurlar. Bəli, mən çox bu düşüncəni mənimsəyirəm və qatılıram. Xüsusilə 8 iyun hadisəsi və 7 iyunda baş verənlər, 7 iyun və ardınca 8, hər ikisi çox böyük insidentdir və hər ikisi hükumətin və dövlətin o barədə də danışacaq siz bəli. Bunun birinci məncə həm də məsul şəxslərindən ya da məsul tərəflərindən birincisi operativ qərargahın düzgün tənzimləməməsidir. Məsələn, həyətə zibil atma karantin rejimini pozmaz. Heç bir yerdə pozmaz. Nədən? Çünki zibilin özünün evdə qalması insan sağlığına ziyandır. Bəli, 2 gün artıq. Ayrıca Bakı şəhərində hamı bilir ki, əhalinin sayına 10-12 kvadrat metr ərazi düşür bir adama. Və hələ bu yaxşı halda. Amma daha sıx yaşayır insanlarımız və çoxu qeydiyyatsız yaşayır. Belə olan halda siz insanlara 78 saat, 30-35 dərəcə, bugün 35 dərəcə istəyir. 35 dərəcə istəyir, evin zibilini atmayın və siz ta 3 sutka gözlüyün demək, o evi zibilxanaya çevirməkdir və eyni zamanda orada həm də insan immun sisteminin zaten zəifləməsi deməkdir. Ona görə siz küçüyə çıxmayın deyəndə daha çox ictimai yaşayış obyektlərini məhdudlaşdırmaq, nəqliyyatı məhdudlaşdırmaq, eyni zamanda zərur olmadığı müddətcə yaşadığın məkandan tutalım 200 metr uzağa getməmək ki, bu daha öncə bu tənzimləmələri etmişdilər. Bu daha məntiqli tənzimləmələr, SMS sistemi məsələn. Ola bilər ki, o zaman heç bu qədər narazılıq da olmadı. Yarım saatlıq SMS sistemi ilə adam zibilini atsın, gəlsin yəni. Ya da düşsün bir, indi siqaret çəkən adam düşün, balkonu da yoxdur. Evdə mi siqaret çəkməlidir? Evdə də siqaret çəkməlidir. İstərsiniz bu da sağlamlığa, bəli. Bir mənalı olaraq, yəni indi biz arzulamırıq ki, kimsə siqaret çəksin. Amma indi bu reallıqdır. Bəli, inkar olunmayacaq reallıqdır. Həmin gün kimsə siqareti bitib, nə olur? Stres yaşanır, ailəyə dönür, şiddətə dönür. Yəni, tək idarə etmədə ümumi baxmaq lazım deyil, həm də detallar nəzər almaq lazımdır. Ona görə mən düşünürdüm ki, bu həftə tətbiq olunacaq həmin sistemdə bunu nəzərə alacaqlar. Ən azından yaşadıqları yerdən 200 metr uzağa getməmək. Amma bu dəfə də nəzərə alınmıyor. Amma almayıblar və bu o deməkdir ki, hökumət tənzimləmək yerinə bir növ, birisiz necədir? Biri var ki, işıq lampanın birində bir yanma sönmə problemi var. Siz gedir bütünlüklə avtomatdan işığı söndürürsüz, hə, bundan işi həll edir. Elə olmur. Bəli. Bu işığa ehtiyac var. Yəni bir problemi həll eləmək yerinə, bəli. Bəli. Lazımdır. Və sonuncu baş verən olayda, hadisədə bunun çox ciddi qatqısı vardı düzgün idarə etməmənin. Bunun adı yaxşı idarə etməmədir. Dünyanın hər yerində hətta Avropa Konvensiyasının, Avropa Birliyinin Konvensiyasının 41-ci maddəsi yaxşı idarə etmə hüququ yazır. Yaxşı idarə etmə hüququ bizim hüququmuzdur həm də. Düzdür, biz Avropa İttifaqının üzvü deyilik, amma yəni o deməkdir ki, fərqi yoxdur, Avropa Konvensiyasını qoşulmuşuq. Hər bir fərdin yaxşı idarə olunma hüququ var. Mən əlbəttə ki, hökumətin sağlığa verdiyi önəmi böyük qiymətləndirirəm. Və ora çəkilən böyük resurslar, ora xəstəxanaların, həkimlərin, təbii ki, bunu da yox saymaq olmaz, amma gecə-gündüz işləməsi, hamısı öz yerində. Bunlar əziyyət çəkir, amma bunu bir doğru olmayan bir addımla yox saydırmaq və ya cəmiyyəti tərs çevirmək özü daha böyük problemdir dövlətin güvənliyi üçün. Yəni elə əskəməm deyir, çox maraqlı bir keçid alındı. Həmin dediyimiz kimi, bax 7 iyun hadisəsində dediyim kimi, yəni polislərin orada hansısa vətəndaşa həmin bina sakininə deyəsən o da siqaret çəkmək üçün düşübmüş. Yəni nəyəsə. Hə, yəni orada ona zor tətbiq eləməsinə qarşı deyilənə görə, yəni videolardan da məlumdur ki, yəni sakinlər ona qarşı reaksiya verirdi ki, yəni bunu bir şəkildə o, yəni qolunu burub, əyninin paltarını çıxartmaqla 4-5 nəfərin maşına yəni zor gücü ilə solması nə reaksiya idi? İstənilən halda mən təbii ki də yəni biz bir hüquq adamıyıq, biz eyni zamanda vətəndaşıyıq, biz eyni zamanda ziyalıyıq, bəlli bir təbəqəyə müəyyən mənada doğruları öyrətməyə çalışırıq. Biz problemi həll etmənin və problemi düzgün qiymətləndirməklə toplumu rahatlatmanın yolunu seçməliyik. Olan şeyin yanlışsa yanlış deyəcəyik, amma doğruları göstərərək. Polisin küçüyə qarantin qaydasını pozan şəxsə qarşı, təbii ki, tədbir görmə, ona inzibati məsuliyyətə cəlb etmə, əgər tabi olunursa, hətta şöbəyə aparma hüququ var. Bəli. Amma 5 nəfərin bir adamı dartışdırıb pal-paltarını çıxardıb və bir məhlədə, həmin məhlə onun ailəsinin, onun çevrəsinin yaşadığı, yəni onun həm də imici var orada. Bəli. Siz bunu aşağıladığınız zaman və adekvat güc tətbiq etmədiyiniz zaman ki, bununla bağlı təbii. Həm mülki prosessual məcəllə, həm polis haqqında qanunda, həm Azərbaycan qoşundu konvensiyalarda çoxlu tövsiyələr aydın var ki, məsələn, adam əli silahsız, adam
nədir? Karantin qaydasını pozub. Məqsəd nədir? Onun sağlığını qorumaq növbədə və onun simasında vətəndaşın sağlığını. Amma bunu bu şəkildə eləmək yoxdur. Amma siz onu təpəsinə şapalaq vuraraq, nə bilim, zorla qolun qıraraq, vuraraq, barmağını vuraraq aparırsınızsa, siz onsuz onun sağlığına zərər verirsiniz. Yəni, sizin qorumaq istədiyiniz mənafa bu deyil. Və buna, bu zibil atmağa düşmüş və ya sigaret fərqi yoxdur. Qanunu pozmuş və inzibati bir xəta törətmiş şəxs. Tutalım ki, buna adekvat reaksiya nədir? Onu saxlamaq, izah etmək, yaxındırsa evinə qədər müşahidə etmək və təbii ki, çərmələmək. Bu polisin mükəmməl həm də imzi davranış, demək. Bəli, əslində, yəni... Çünki polis onsuz da əziyyəcək. Onsuz da onlar gecəsi, günüzü və s. Yəni, indi biz onların da psixologiyasını başa düşək. Amma buna, təbii ki, burada bir adekvat olmayan güc tətbiq eləyəndə bunu görən vətəndaşlar və üstə gəl, dediyim kimi, hadisəyə adekvat olmayan müdaxilə istərsin, etiraz yaradır. Bu vətəndaşların çoxunun zibli balkonda gözləyir ki, bitsin və atacaq. O da, yəni əslində... Yəni əslində burada bir də yenə gəlirəm operativ qərargahın məqamına. Niyə zibil atıldı? Çünki o zibil orada qalmışdı. Çünki o zibilin normal atılmasına icazə verilməmişdi. Yəni, əslində, hə, zibil atanı sən özür aparırsınız, ala bu zibili, o da özün apar. Yəni, bu, biraz bu formada etirazdır həm də. Yəni, təsir əks təsirə bərabərdir, yəni, şəkildir. Bəzi bizim millət vəkilləri və ya bəzi adamlar deyir, bu, dövlətə atılıb. Onda belə çıxır ki, dövlət adamı çılpaq soyundurub. Onda belə çıxır ki, dövlət adamı işgəncədir. Axı, doğru, dövlət adamı yataq otağına girib, dövlət adama doğuşan deyib. Deməyib axı, yəni bunu bir polis nəfəri deyib. Orada da bunu bir vətəndaş deyib. Yəni, burada bunu dövlətləşdirmək və güya bu hadisəni pisləyənlərin dövlətə qarşı gəldiyi, hadisəni mənimsəyənlərin dövlətə qorunduğu çox absurd və çox yersiz ifadədir. Bir polis yanlış eləyəməz mi eləyə? O zaman sizin dediyiniz kimi, yəni əgər 5 polis bir vətəndaşa zor tətbiq eləyirsə, biz deyək ki, görürdünüz, dövlət öz vətəndaşını necə zor tətbiq elədi? Əslində, argumentasiya elədi ki, əgər bu zibil dövlətə atılıbsa, deməli, onda gecə ilə baskın əməliyyatı ilə qisasçı davranan, sonra da qadını təhqir eləyən də dövlətdir. Belə olmuraq, yəni hər ikisi yanlışdır. Hər ikisində fərdlər eləyib. Və fərdlərin də sorumluluğu fərdidir. Ona görə bu tip müdafiələr belə vətəndaşları və xüsusən də sosial şəbəkədə və mən sosial şəbəkəsində gerçək ictimai mühitdir. Və yəni, saxlaya bilməyəcəklərimizi də orada... Kim bununla hesablaşmazsa, özü-özünü əslində o başını kola soxmuş qırqovula bənzər. Yəni, sosial şəbəkə bir reallıqdır. Burada hər, düzdür, hər çeşid insan var, amma burada ayı çoxluq fikir. Əgər deyirsə ki, burada mən polis zorakılığı görürəm, deməli bu var. Çünki bunu göstərir. Ayrıca da polisin buradayı davranışı, 8-indəki davranışı çox qüsurludur. Və bu qüsur həm də cinayətdə yönəlik qüsurlar var. Bəli, vətəndaşın yəni icazəsiz... Məsələn, vətəndaşın evinə mənzil toxunmazlıq hüququn pozmaq heç bir prosesual məcəllədə və polis haqqında qanunda inzibati pozuntu üçün, hətta cinayət məcəlləsinin o maddəsi üçün siz ona daxil olduz, gördünüz, tutam qapını açdı, siz də orderimizi göstəririz, order yox, əməliyyat şey yox, girdiniz. Məhkəmə qərarı yox, başqa bir şey yox. Sən özün çəkib yararsan. Yəni, polisin orada kamera ilə girib vətəndaşı yataqda yarı çılpaq vəziyyətdə, yox, geyinməsin elə, hə, yaxşı gəlmirsən, bunun qaçma şansı yox, gözləyəsən, geyindirəsən, götürəsən, tutaq. Bunu eləmək, yəni bu insan ləyaqətini aşağılamaqdır ki, insan ləyaqətinə qarşı davranış və ya qeyri-insani davranış, insan ləyaqətini aşağılayan davranış, həm də cinayət əməli. Təbii ki. Həm də cinayət əməli olmaq, həm də onun zaman aşımı yoxdur. Yəni, onun, bugünkü polis 10 il hakimiyyətdə olsa belə düşünməsin ki, 15 ildən sonra hakimiyyət dəyişsə, mən artıq unudulacaq, elə şey yox. Xeyr. Yəni, bunun da... Elə şeylər hər zaman, yəni, damokul qılınca kimi adamın başının üstündə. Bu, insanlığa qarşı cinayətdir. Yəni, insanlığa qarşı olduğu üçün deyirəm. Cinayət məsələsində əlavə maddəsi var. Yəni, sizə bəlli bir səlahiyyət verilib, get bu adamı gətir. Siz burada səlahiyyətinizi aşırsınızsa, bu da cinayət. Təbii ki. 309-cu maddə. Bəli, vəzifə səlahiyyətini aşırmaq. Vəzifə səlahiyyətlərini aşırmadır. Eyni zamanda biraz daha irəli geçsin. Qadını təhqir edirsən, heç bir halı yox. Qadına gəlmirsən, qapısını səhər-səhər, saat 6-da, 7-də nə isə. Qapını aç demirsən, açıb. Dovşansız demək, yaxud da onları təhqir eləmək. Və ya siz dediyiniz kimi paltarını geyməklə belə aparaq, yəni bu nə dərəcədə? İfadə olaraq sonra da bunu yaymaq, bu özü də defamasiyanı yaymaq. Hədə o videonu kim yaydı? Siz demiş ki, o videonu çəkən polisdir, vətəndaş çəkməyib ki. Deməli, burada bir məqsəd vardı, qorxuducu yəni. Qorxuducu məqsəddən çox özü cinayətlərini ifşə eləməkdir mənim nöqtəyim. Əslində, onlar qorxutmağa planlanmış idi məncə, yəni fikrimcə. Tam tərsi, bunun iki önəmli, deyək ki, nəticəsi var. Bir, toplumda polisin
daha ondan önce yardımsever olan, məsələn, maskası olmayana gedib aptekdən maska alıb verən. Daha öncə məsələn, him səslənəndə etik, yəni ki, çox örnək davranış göstərdirdi. 10 minlərlə heyəti olan polisin 10 minlərlə insanın adına 2-3 nəfər çox ciddi qara ləkə salır. Və həmin ləkəni siz mühafizə elədiniz müddətcə onu yayırsınız. Həmin ləkəni dərhal deməli, bloklamaq lazımdır, dərhal qanun önünə çıxarmaq lazımdır ki, polisin gerçək imici o olsun. Bizim polisimiz gecə gündüz əziyyət çəkən 10 minlərlə insanın 2-3 özünü bilməz videoya çəkib də yaymaqla ki, güya qisas alır, nəticə itibarə polisi... Bax, bu nə dərəcədə düzgündür o zaman? Elə həmin məsələyə gələk. Deyək ki, icazəsiz hərçənd ki, orada, yəni, order olmayıb. Nə mənzilə daxil olmaqla bağlı, nə məhkəmə qərarı olmaq. Ümumiyyətlə, yəni, bu videonun çəkmək haqqı, yəni, polisdə bu haqq var mı? Polis əməliyyat apardığı zaman əməliyyat çəkilişi eləyə bilər. Amma əməliyyat çəkilişi məhkəməyə təqdim Dolayısıyla orada bir mənalı olaraq prosessual məcəllədə pozulubdur, cinayət prosessual məcəlləsi ki, o toplanan dəlillər məhkəməyə təqdim olunmadan yayılıb və həm də ayrı məqsəddən yayılıb. Üstəgəl, toplanan dəlil deyiləsində toplanan materiallarda şəxsiyyətin ləyaqətinin alçaldılması var, şəxsiyyətin ləyaqətinin təhqir olunması var, təhqir 148-lə cinayət məcəlləsində nəzərdə tutulubdur, yayıldığı anda 148-ə girəcək. Difamasiyada daha siz günənə sırağa günə qədər həmin maddəyilə Mehman Hüseynov həbs eləmişdiniz. Bəli ki, yəni... Çünki polisə böhtan at. Yəni polisə böhtan at, sən özün göstərirsən ki, polis bunu edir. Bəli. Mehman niyə tutulmuşdu? Polis mənə orada şillə vurdu deyə. Burada pilləkəndə adamın başına şillə vuran polisi polis sözü göstərir. Yəni, mehmanın dediyi böhtan yox, həqiqət olduğunu polis göstərir özünün əməli. Yəni ki, bu mövcuddur, bu əməl mövcuddur. Bu çox aydın şəkildə polis iki şəyə xidmət elədi. Bir, özünün işkəncəsi olduğunu göstərmək, iki, polisin ümumi imicinə zərər olur. Və indi həmin məsələlər hələ də o əksadası davam edir. Çünki bildiyimiz qədərilə 11 nəfər saxlanılmışdı və 11 nəfərdən dünənlərim, yanılmıramsa, Elvin adlı həmin binada, yəni Dadaş Bünyadzadə küçəsində yerləşən yaşayış kompleksində həmin anası da belə bir mətbuatda belə bir məlumat yayıldı ki, həmin o nalayiq sözə, yəni ki, davranış göstərən polis əməkdaşı işdən azad olunubdu, haqqında xidməti araşdırma açılıbdı, yəni aparılır. Bir də o qadına qarşı olan, yəni ki, o sözlü hörmətsizlik, güya xanım dəvət olunubdu, ondan üzr istəyir. Amma həmin xanım, yanılmıramsa, Sevil xanım idi. Bütün, yəni ki, mətbuatda... Qarşı işlər nazirin, mən bildiyim qədər bugün bir açıqlaması var ki, biz Zibilatınlardan üzr istəməmişik, biz sadəcə o hərəkətdə dovşan deyən şəxsdən, şəxsin sistemdən uzaqlaşdırılması baş verib və ona görə o xanımın üzr istənib. Amma dünən üçün xanım deyir ki, açıqlama vermişdi ki, bəli, onu sadəcə zəng ediblər, amma şöbəyə getməyib. Daha sonra isə oğlunun şəkli qoyulmuşdu və dediyinə görə 30 nəfər deyir, oğlumu döyübdü. Bəlli izlər də var idi. Bu bir ciddi araşdırma mövzusudur. Bu, bilirsiniz, məsələn tək hüquqi boyutu yoxdur. Məsələn ən ciddi tərəfi siyasi tərəfdir. Yəni, polis qanunla fəaliyyət göstərmədiyi zaman, birbaşa siyasi hakimiyyətin nüfuzuna zərər olur. Çünki siyasi hakimiyyətin ən prosessual hərəkət edici qüvvəsi polisdir. O icra edir qanunları, karantin rejimini, küçəyə insanların təhlükəsizliyini və s. Və bu, qanunsuz hərəkət etdiyi müddətcə insanlar özünü təhlükəsiz hesab etməz. Özünü təhlükəsiz hesab etməyən insan onu idarə edən rejimə, siyasi sistemə, siyasi hökumətə etibar etməz. Yəni, bu çox sıx bağlıdır. Ona görə burada siyasi hakimiyyətin çox aydın cəmiyyətə mesaj verməsi zəruridir. Bax, günü bugün. Günü bugün mesaj verməsi zəruridir ki, karantin qaydaları pozulma məsələsi ilə bağlı baş verən bu insident hər iki halda aşma, yəni vətəndaşın davranışları da ilk növbədə buna səbəb olubsa, vətəndaşın bu davranışına səbəb olan davranış da yanlış idi. Yəni, 5 adam bir adama çullanıb aparmamalı idi və onu normal qaydada da apara bilərdi. Çünki bizim polisin hər halda fiziki gücü, fiziki imkanları kifayət qədər yetərlidir ki, bir adam birinə desə ki, əlindən tutsa ki, otur bura, oturmasa ona tədbir görsün. Yəni, ya da evindən götürüb normal düşürdüb önündə və ya arxasında polis getmək varkən, insanın başını, boynunu nəvə atıb 4 adam belə deyək də, terrorist yaxalanmış kimi aparması, silahlı insidentdə yaxalanmış bir teröristi aparır kimi vətəndaşı aparmaq nəymiş inzibati bir pozuntu ehtimalı var, ehtimal deyirəm. Çünki qanun
Konstitusiyanın 63-cü maddə isteksizlik prezumpsiya hüququnu tanıyıb, inzibati pozuntuya dair. Təbii ki, hələ bunu yəni günahı... Hələ o balkondan həqiqətən həmin şəxsin zibil attığını, heç bir sübut deyil, yoxdur. Bəli, sübut deyil. Və bunu hələ heç kim təqdim eləmir. Orada bəli, atılan var, amma bilavasitə onun o hadisə ilə bağlı olanı, ya da ümumiyyətlə onun zibil olduğumu, su olduğumu, onun zərər verici əşyam olduğu, bu müəyyən olunmuyor. Bunu istintaq müəyyən eləyə bilər, məhkəmə müəyyən eləyə bilər. Deməli, burada həm də təqsirsizlik prezumpsiya hüququnu heçə saymaq var. Yəni, bu da Konstitusiyanın 63-cü maddəsi budur. İndi, Əskər müəllim, yəni müzakirə saatımızın davamı olaraq, qarşıdan daha bir həftə sonu gəlir, bəli. Burada da yeni qadağalar, demək olar, yeni deyil də, köhnə qadağaların davam olunmasıdır. Əslində yenidir, çünki köhnə qadağalarda SMS sistemi var idi, insanların... Yox, yəni ötən həftəki qadağanı deyirəm, yəni eyni o sistem... Bir dənə səfərimizin İbrahim Məmmədov dedi, itlərin gəzdirə bilər, amma qərarda bu yox idi. İndi o necə oldu, o qərardan əlavə onu necə deyib, o da yeni insidentlər üçün bir... Onu demək istəyirdim ki, Aysol, yaxşı qeyd elədiniz. İndi belə çıxır ki, sizin dediyiniz kimi, siqaret çəkməyə ehtiyacı olan, yəni bu labüddür, bir insanın ki, aludətçisidir bu siqaretin, yəni bunun çəkməməsi əslində sağlamlığın özünə də zərərdir. Adam dediyiniz kimi stres yaşır. Yəni bu siqaret çəkməyə çıxmaq olmaz, balkonu yoxdur. Ya dama çıxmalıdır. Ya dama çıxanlar da cərimə. Yox, yəni deyirəm ki, iki yolu var. Aşağı da düşsə, dama da çıxsa, hər iki halda bu qanun deyilənə görə karantin rejimini pozul. İndi isə itləri çölə çıxartma, yəni mən sizlə görüşə gəlməzdən əvvəl, yəni müzakirə saatında görüşmədən əvvəl sosial şəbəkədə baxdım, yəni istifadəçilərin bir növ lağlağı, hamı hal-hazırda it axtarır. Çünki bilirsiniz, bir neçə dəqiqə əvvəl Nazirlər Kabinetinin qərarını yayırsınız və orada göstərilir ki, yalnız bu kateqoriya icazə verilir, sayırsınız, orada siz deyən kimi televiziyada əməkdaşından tut, nə bilim, birinci gün saat 4-də çörək səxlərinə gedənlərə qədər bunlar görünür. Bəli. Bunlar öncədən təxmin edilə biləndir. Amma hər hansı evcil heyvanı gəzdirməklə bağlı heç bir müddəa yoxdur. Amma dərhal növbəti şeydə növbəti bir suallar həftə... cavab olaraq, şifayi olaraq heç bir əsas göstərmədən ki, məsələn, qərarın 17-ci bəndi də bundan bağlıdır. Nə səbəbdən, yəni ev heyvanına? Mən başa düşürəm, əslində deməli, həm də o boşluğu görürsən ki, düzgün tənzimləməmsən. Bu, həm o yazılı verdiyiniz, təqdim etdiyiniz sənəddə də bu əksini tapmalıdır ki, evcil heyvan olanlar bir saat ərzində ya da gündə 3 dəfə enib gəzdirə bilər. Amma tutalım ki, tək olmalıdır, amma nə bilim, yaşadığı ərazidən 100 metr məsafədə keçməməlidir və s. Yəni, təzimləməlidir. Yəni, bunu da nəyə əsasən göstərilməlidir? İndiki halda isə bu yoxdur və indi sabahların nə baş verəcək? 5-ci gün, 6-cı gündə baş verəcək. Hərə bir dənə evcil heyvan tapıb, ya ipindən tutub getdiyi zaman polis daxil olaraq, baxacaq, hər kəs küçədədir, məsəl üçün deyirəm. O zaman nə olacaq? Çünki polisə böyük ehtimalla deməyəcəklər ki, sən getkinə, nə bilim, pişik gəzdirənə imkan ver, amma yəni... İt gəzdirənə. Bəlkə adam siqaret çəkmək üçün itini ipindən tutub çıxacaq, qayıdacaq. Yəni, bu da ayrı məsələ. Yəni, demək istədiyim budur ki, tənzimləmək üçün hökmən ehtiyacları düzgün qiymətləndirmək lazımdır. Baxın, Türkiyədə də həftə sonları qadağalar oldu. Amma sosial işçilər evlərə çörək götürmək, ki çörək səxləri dayanmadı, bu çox önəmlidir. Məsəl üçün, apteklər, əczanələr qətiyyən dayanmadı. Apteklər dayanmadı, bəli. Çox önəmlidir. Hətta marketlər dayanmadı. Marketlərin qıda bəli, sektoru, bəli, bəli, dayanmadı. Nədən? Çünki bəlli bir sistem işləməlidir. Siz istər-istəməz bu yayın isti günündə bəzi insan hətta soyducusu belə olmaya bilir. Ola bilər yani. Və orada 3 sutka dayanmadan qidanın saxlanması imkanı da məhdud ola bilər. Bunların hamısı nəzərə alınmalı. Siz idarə edirsiniz. Siz bunların hamısı düşünməlisiniz. Yəni, sadəcə qadağa qoymaqla bu olmaz, yəni kəsib atmaqla. Məsələn, özü bir hektar ərazidə villasının içində yaşamışsın. Bəli, bağ bağatında, bəli. Bu fərqi yoxdur. Yaxud da hansısa bağ evi var və orada tərəvəzi var və s. Bunun üçün də çox fərqlidir. Təbii ki. Amma Bakı şəhəri kimi yerdə və 3 milyon insan balaca-balaca evlərdə 60-40 kvadrat metr mənzildə yaşayırlar. 90% da Sovet dönəmindən qalma xırda mənzildə. Bəli ki, və hər burada da 4-5 nəfər bir ailədə insan yaşayır. Dolayısıyla bunların hər yönünü düşünmək lazımdır. Yəni sadəcə başa düşürəm, biz küçəyə çıxmayaq görək. Bugün çıxmışıq, hər yer bu günlərim şəhərdə doluluq nisbəti 190%-dir. 90-95%. Yəni, həftə sonu bu qədər qadağanı qoymaqla... 5-ci gün 90-95%. Şənbə bazarda 0. Yəni, bu doğru tənzimləmə deyil. Və siz, başa düşürəm, burada çox önəmli bir məntiq var ki, həftə içi münasibətlər zincirində olan təmas həftə sonu yer dəyişə bilər. Məsələn, işə getmirsiniz, başqa yerə gedirsiniz. Bu, artıq başqa bir qrupun yoluxmasına da səbəb ola bilir. Bu həftə sonu tənzimləmə doğru yanaşma ola bilir. Burada bir mübahisə yoxdur. Amma bunu tənzimləmək üçün öncəlikli olaraq
hökmən və hökmən ictimai yaşa obyektləri, restoranların, bağların, parkların, bu kütləvi olan yerlərin hamısını dayandırmaq lazımdır. Amma adam binadan aşağı düşüb, binanın həyətindən çıxmamaq şərtilə. Və marketə gedib siz demişkən, su almaya, çörək almaya. Altındakı baqqala enib çörək götürürsə, o çörəkçi də açıq olmalıdır, o dərman satan da açıq olmalıdır, o vətəndaş da ehtiyacına getməlidir. Amma təbii ki, nəqliyyat yoxdur, uzağa getməyəcək. Eyni zamanda sıx karantin tədbiri zaten qanunda nə yazır? Yazır ki, maskasız ictimai yerlərdə dolaşmayın, qapalı alana girməyin və s. Yəni, bütün bunlara da əməl etmək bizim vəzifəmizdir, onların da buna nəzarət etmə vəzifəsi var. Dolayısıyla, bununla tənzimləmək daha yaxşıdır və bəlkə bu, həm də bir test edir ki, bu yoluxmanı azaldaq. Çünki Azərbaycan, düşünün ki, 2 aydan çox böyük bir resurs xərclədi, 190 manat 600 min insana pul verdi 2 ay. Nə bilim, haradasa 1 milyon 200 min insana toplu olaraq dövlət dəstək verdi və məlum oldu ki, bunlar boşuna gedib və proses indi başlayır. İndi isə yoxdur hükumətin elə bir vəsaiti ki, bunu da saxlasın. Yəni, burada başqa bir tədbirlər görülməli, amma bu tədbirlər elə olmalıdır ki, yəni, bu şəkildə görülməməlidir, çıxardı, nə bilim, polisə zibil daş atdırmasın, eyni zamanda, nə bilim, müsyana aparmasın ki, bu vəzi şeylər var ki, xırda qığılcımdan doğur da, Amerikada bir polisin yanlış davranışı, nəsil şəhərlərin yanılmasına, insanların düzgünlərlə, milyonlarla və məhv olmasına apardı, çıxardı. Xoş bir şey deyil, heç kim arzulamaz. Siz öz stabil yaşamınızı riskatmaq istəməzsiniz. Amma bunu təhrik edən məqamlara da biz göz yummamalıyıq. Və növbəti bir məsələ istəyirdim sizlə toxunum, Mələskər məhəm. Ötən həftə qadağa tətbiq olunarkən belə bir məsələ də, yəni bütün Facebookda da zaten siz də izləmiş deyirsiniz. Deyək ki, çox acil tibbi müdaxiləyə ehtiyacı olan, misal üçün, dializ xəstələri var ki, bunu elə həm Facebookda, həm jurnalist həmkarlarımız da bunu işıqlandırdı ki, ailəsində dializ xəstəsi olan, böyrək xəstəsi olan insanların vəziyyəti olduqca ağırlaşmışdı. Çünki onlar deyilənə görə həftədə 3 dəfə yəni, getməlidirlər, bəli, qan bəli dəyişməsinə. Və dediyiniz kimi, yəni, əczanə çalışmır, heç bir ictimai, yəni, heç nə... Həkimlər öz şəxsi maşından gedəmir, 13-15 kilometr piyada gedən həkim olar idi. Yəni, onu da nəzərə almayıblar ki, bu həkim, məsələn, Qaraçuxurda yaşayır, amma gələcəkdir İnqilab küçəsində, yaxud da, nə bilim, Səməd Vurğun küçəsindəki iş yerinə. Bunu nəzərə almamışlar və həmin həkimlərin mən çox sayılı fotolarını, yorumlarını gördüm ki, piyada işə getmişdilər. Çünki fərdi avtomobilindən çıxmaq qadağan edilmişdir. İndi bu dəfə ən azından onu yazıblar ki, o çıxanlar fərdi avtomobilindən istifadə edirlər. Amma deyək ki, yenə deyirəm, amma yenə də, məsəl üçün, deyək ki, mənim evimdə eyni böyrək xəstəsi olanda insan var, amma mənim fərdi avtomobilim də yoxdur, taksi xidməti də, yəni, qadağandı, ictimai, yəni... Ancaq təcil yardıma müraciət edir. Bəli, amma təcil yardım da sizin dediyiniz kimi 3 milyon əhalisi olan Bakıda nə qədər çatdırılacaq? Keçən həftə mən dinlədim təcil yardımın statistikasını, onlar... Standartda 1600 olan çağırışı 2500-ə çıxmışdı. Bu, çox kifayət qədər yüksəliş deməkdir və böyük ehtimalla bu bizim imkanlarımızın ən üst həddidir də. Yəni, indi Azərbaycan Bakıda cəmi 169 səfərlərimizə təcili yardım nöqtəsi var ki, bunlar müdaxilə edirlər və gün ərzini də düşünsəniz, məsafənin də çox uzun, yəni 78 saatlıq bir təbii ki, deyək ki, bir şəhərin bir ucundan, o bir ucuna getməlidir. Ayrıca da bunun bir də COVID-19 virusa yoluxma ehtimalı ilə digər xəstəliklər məsələsi var ki, bunu ayrı etmək asan da deyil. Bu da ayrı bir problemdir. Çünki keçən həftə Hövsanda, məsələn, təcil yardım götürməmişdi bu ictimailəşəndən sonra şəxsi, deyəsən, hospitalizasiya etdilər. Demək istədim odur ki, burada ciddi problem xüsusilə xroniki xəstəlikləri olub və onları mütəmadi müalicədən keçmək üçün getmək durumları var. Əməliyyatdır, məsələn, əməliyyat olub, evə buraxılıb, 3 gün içində təkrar getməlidir, dişləri sökülməli. Gəlir karantin dövrünə düşür. Nəyəcə eləməli? Yaxud da, nə biləm, növbəti müayinə günü gəlib həmin vaxta düşür. Müxtəlif ola bilir də, yəni çox sayda insan var ki, bunların bununla bağlı ehtiyacları üçün ən azından apteklərin açıq olması, eyni zamanda bu səbəbdən şəxsi maşınların istifadəsinə imkan verilməsi ki, təcil yardımın yükü azalır. Məsələn, dializ xəstəsi də adam oturub aparır. Dializ xəstəsi olduğunu görəndən sonra ona nə cəlb eləmək ki, getsin xəstəxanaya da. Əgər onun
ailəsinin maşını varsa, ailəsində heç olmasa ən azından buna imkan verir. Hətta məsəl üçün bu məsələdə yəni yenə də Facebook sosial şəbəkəsini oxudum ki, hətta qonşulara belə şəxsi avtomobili olan qonşulara da müraciət elədiyində cərimə olmaması üçün imtina eləyibdi. Yox, yox, haqlı olaraq çünki istisnalar çərçivəsinə baxanda orada fərdi avtomobillərin istifadəsi yalnız işi ilə bağlı gedənlər üçün nəzərdə tutulubdur ki, o da öncədən icazə qova sistemində qeydiyyatdan keçmək şərti lazımdır. Yəni, məsələn, hansı obyektdə neçə adam işləyir və onların hansı avtomobillə gələcək, o icazə verilmiş kateqori adımı, o çərçivədə ancaq istifadə edə bilir. Yəni, qonşu orada ölsə bilir, onu apardığı zaman ki, bu insanlıq məsələsidir, aparar cərimə onları falan, o ayrı məsələ. Amma yəni, bir çox adam da yəni, boş ağrımayan başına niyə buz bağlasın, cərimələrin sayıda miqdarı da yüksəlib, ona görə hətta buna biraz da irəli geçsək, cinayət məsuliyyəti də qoyulubdur, cinayət məsuliyyəti 139-1-ci maddə. Ona görə düşünürəm ki, bu çox ciddi problem yarada bilər. Yəni, bu tip tənzimləmələr, bunu hökmən liberallaşdırmaq. Əski, mən, yəni, müzakirə saatımızın deyir bitməsində belə bir yekun bir sual vermək istəyirdim sizə və düşünürəm ki, bunu izləyən həmin yetkili, yəni qərar qəbul edən şəxslər də bildirəm, yəni izləyib sizin tövsiyələrinizdən yararlananlar. Az öncə dedik ki, uzaq olmasın, məsəl üçün, heç uzağa getməyə, elə Türkiyədə. Türkiyədə, yəni 80 milyonluq əhalidir, indi Azərbaycanın ümumi əhalisi 10 milyondur, yəni paytaxtda da 3 milyon düşür. Yəni, Türkiyədə bu işlər, təbii ki, 80 milyonluq əhalinin karantin dönəmində idarə olunmasıdır, sizin dediyiniz kimi zəruri şəraitin yaradılmasıdır. Qadağalar təbii ki, tətbiq olunmaqla, amma eyni də dediyiniz kimi... Tənzimləməklə, misal üçün, sadəcə dibdən, kökdən kəsib də bu olmaz, amma olmazın dediyində də yol açan daha böyük problemlər var da. Bunun ki, yəni biz ötən həftə yaşadığımız vəziyyət, dediyiniz kimi, 7 iyun hadisəsinə gətirdi, çıxartdı. Yəni, əslində o sərt qadağa olmasaydı, bəlkə də nə o zibil atmaq olmazdı, nə vətəndaşın zor gücü ilə maşına mindirilib, yəni o şəkildə görüntüsü olmasaydı, onun davamında polisin də imici, siz demişkən, yəni 3 nəfərin hesabına bu boyda görülən işlərin üstündən bir növ xət çəkildi. Bəli. Yəni, indi bizi dinləyən həmin operativ qərargahda oturan yetkili şəxslər də, ümumiyyətlə, bu ölkədəki bu vəziyyəti dediyiniz kimi, təbii ki, əhalinin, vətəndaşın sağlamlığı önəmlidir, vacibdir. Amma bu vacibiyyəti də bir növü insanların əlini qolunu məcazi desək bağlamadan, yəni onun insan haqq elədiyi, yəni haqlarını əlindən almadan Türkiyə örnəyindən, məsəl üçün, onunla bağlı nələr tövsiyə edərdiniz ki, yəni oradan götürsünlər, əslində, oradan baxsınlar. Əslində, bir çox şey danışdıq, yəni faktiki olaraq bir məqam var da. Burada birinci boşluq məncə operativ qərargahda cəmiyyəti təmsil edən simaların olmamasıdır. Bu çox vacibdir, çünki operativ qərargahda hansısa ekspertlər ola bilir, biz bilmirik onun tərkibini, yəni bu da bir problemdir ki, o açıqlanmıb, açıqlanmalıydı əslində. Amma eyni zamanda ora ictimai nəzarət və ictimaiyyətin də maraqları aspektindən həm mediada, həm toplumdan, sivil toplum quruluşlarına və s. müəyyən fərdlər dəvət olunmalıydı. Bu biraz belə sadəcə hökumətin yükü deyil, bu toplumun yüküdür. Yəni, bugün bu virusla mübarizə, hökumət nədən bu qədər böyük ağır yükün altına geçsin? Biraz toplumla paylaşmalıdır da ki, o deyir, daşın altına əl qoymaq hamımızın işidir. Ona görə o qərargaha birinci ictimai, cəmiyyətin ictimai maraqları baxımından təmsil edən şəxslər də olmalıdır. Müstəqil, dürüst, yəni sadəcə yəni, olsaydı bu, ötən həftə yaranmış məsəl üçün olmayacaqdı. İkinci bir aspekt odur ki, məsələn, tək İstanbulda tutan karantin elan edəndə Azərbaycanın bütün əhalisindən 1,7 dəfə çoxdur əhalisi. Yəni, əgər o şəhəri bilirib, şəhəri belə rahat idarə edə bilirlərsə, təbii ki, biz cəmisi ölkənin 8 hal-hazırda, səfəmizə 9 ya da 5 şəhər, 4 rayonunda və 5 şəhərində karantin rejimi. Və bu götürəndə 3,2-3,5 milyon əhalini əhatə edir də, yəni belə böyük, çox böyük əhali kateqoriyası deyil. Amma idarə etməni düzgün qurandan sonra siz 100 milyonu da rahat idarə edirsiniz, 1 milyonu da. Yanlış qurandan sonra siz 500 adamı doğru idarə edə bilməzsiniz. Burada önəmli olan məqsəd nədir? Virus yayılmamalıdır. Məqsəd nədir? Buradakı məqsəd, həftə sonu tətbiq olunanda ümumiyyətlə çox daha aydındır da məqsəd. Həftənin içi buraxmışsın insanları başlı-başına. Həftə sonu istəyirsiniz ki, onlar əvvəlki vərdişlərindən sağa-sola getməsinlər. Yəni, iki gün içində əl çəksinlər o vərdişlərini. İşə gedən sonra dənizə gedim, restorana gedim, bara gedim, filan bunu eləməsin. Yəni, yeni mühitə daşımasın. Yenə birinci gün qayıdıb, yenə öz mühitində geçsin. Orada kim ünsiyyətdə eyni adam vardır.
Dolayısıyla bu çerçiveden çıkmasın da. Bunun məntiqi budur. Həftə sonunun məntiqi yeganə budur. Yoxsa bütünlüklə önləmək deyil. O iş mühitində görürüz prezident aparatında 19 nəfər yoluxub. Deməli, yani siz prezident aparatında işə gəldiyiniz zaman yoluxdurmuşsunuz. Yani indi bu prezident aparatında gələn adam, ora yoluxan adam bir də gedib həftə sonu hansısa barda oturub orada yoluxdura bilər. Bunu önləmək deməkdir. Yani biraz loru. Bəli, lor təbii ki, yani. Belə olan halda siz bu zinciri pozacaq davranışı maksimal nədir, nəqliyyatdı, qadağan edirsiniz. Fərdi maşınlardır. Məsələn, fərdi maşınların taksi xidmətini açıq qoyursunuz, amma istisna olaraq o xəstəlik və acil vəziyyət SMS-lə ya da daxil işlər nazirinə məlumat verməklə ki, onlar onu göstərirlər. Bəli, 102-yə zəng eləyib icazə alına bilər. Beləliklə bu prosesi, yəni məhliyyə düşüb adam uşaq da oynayır, uşaq bu istidə siz onu 40 dərəcə mənzildə neçə saat bir uşaq ya da iki uşaq saxlamaq olur. Çox problemli işdir. Uşaqlı ailələr, çox uşaqlı ailələr var və xırda mənzil şəraitində yaşayırlar. Sən həyətə düşsən, pozuntudur demək, bilirsiniz nə deməkdir? Sən gedi öl deməkdir bu istidə, bu soy, belə deyim də, bu vəziyyətdə. Ayrıca da ayrı bir şey də var. Yəni, siz nə qədər istəsəniz ki, əhalinin sağlamlığını qorursasınız, amma ona şərait yaratmasanız, insan vücudu elə ki, immun sistem zəifləyəcək. Zəiflədi mi, yoluxacaq. Ayrı şey yoluxacaq, qripə yoluxacaq, ayrı şeylə soyuq dəymə olacaq. Yəni, bir formada sənin onsuz 3500 adam hal-hazırda xəstəxanalarda doluluqlu vəziyyətdir. Müalicə alır. Düzdür, dünən sırağa gün yeni modul tipli xəstəxanalar, 3 dənə xəstəxana açıldı. Yəni, bu qədər böyük resurs xərcləyir də dövlət. Bu resursu effektiv xərcləmək lazımdır. Buna görə biz yeni yoluxmaları daha da təşviq edici şeylər də etməməliyik. Bütün hüquqları yox da saymamalıyıq. Həftə içi tam sərbəst vermişsənsə, həftə sonu da o kateqoriyadan çıxmamaq şərti ilə bunu tənzimləmək var. Metronu işlətmə, nəqliyyatı işlətmə bu avtomatik olaraq 80% məhdudlaşdıracaqdır. Bir də fərdi avtomobilləri ehtiyac olmadı, dediyim o çərçivə. Bitdi, yəni 90-95% bitdi, yəni həmin o çərçivədən kənara çıxmayacaq. Hər gün çörə pişirməyə gedən, geçsin çörəyəm pişsin, gəlsin, yenə 5 gün gedir, nə olub, 7 gündə elisəxə gedib gələcək. Mən hər gün düşdüyüm yerdən çörək almışamsa, Şənbabaza da düşüb alsın, dəyişən bir şey yoxdur. Bəli. Yoluxmuşamsa, həftə içi də yoluxacaq, həftə sonra. Ona görə bu zincirin təhlükəsi yoxdur. Sağa-sola getmənin təhlükəsi var, ona önləsək yetərlidir. İnşallah deyək. Əziz izləyicilərimiz, növbəti müzakirə saatımız sona yetdi. Qonağımızı sizə təqdim eləmişdim, tanınmış hüquqşünas Ələsgər Məmmədli ilə. Müzakirə saatında biz ötən həftə tətbiq olunan qadağa və ondan doğuran fəsadlar bəli müzakirə etdik. Ümid edirik ki, növbəti müzakirə saatımızda daha xoş xəbərlərlə sizin görüşünüzə gələcək. Növbəti görüşə qədər sağ olun, salamat qalın.